Şabran şəhər sakini 27 yaşlı Zəkiyev Habil Teymuroğlu 3 ildir ki, kəskin böyrək çatışmazlığından əziyyət çəkir. Hazırda böyrəklərinin hər ikisi tamamilə fəaliyyətini dayandırıb. Həkimlər isə deyir ki, əgər tez bir zamanda Habilə yeni böyrək nəql edilməzsə, onun həyatını qurtarmaq mümkün olmayacaq. Həkimlər deyirlər ki, yəni böyrəklərin çox xüsusiyyətdir, büzüşüblə əməliyyat olunmasa 15 milyon pul lazımdır. Onda ki, bizim imkanımız yoxdur. Üzümü tuturam, imkanlı şəxsiyə deyirəm ki, yəni köməklik eləyiz. Mənim o qədər imkanım yoxdur, kimin neyə gücü çatır köməklik eləsin. Deyilənlər də Allah razı olsun. Dializ aparatı ilə yaşamağa məhkum olan Habil üçün donor da var. Atası Teymur Zəkiyev öz böyrəyinin övladına köçürülməsini istəyir. Əməliyyat üçün isə 15 min manat tələb olunur ki, buna da Zəkiyevlər ailəsinin maddi vəziyyəti əl vermir. 3 min analızdan qaldı. Gözüm alaq qaldı. Yox, sən deyib 15 mil bu götür eləyəm də. 15. Mənim də yoldaşım da yaşı biraz çoxalır, get-get alır. Deyəm, xəstəsi durur, şaxı istəyib böyrək versin. Kimə gələsinlər, bizə də o imkanı yox. Xarş edirəm, cəmaqda. 15 min pul lazımdır. Ondakı yoxumuzdur da, baxırıq oyunu. Allahım, kimə gələsin də, kimə var da, kimə də. Allah da onları, on qadını. İgirmə qatını versin, yalvarıram, dua edirəm, hansı ki, kümək olsun onlara Allah. Mənə də balama kümək eləsinlər. Əgər tezliklə əməliyyat üçün tələb olunan pul yığılarsa, bir ailə göz görə-görə öz övladını itirməz. Qəlbi yaşamaq həvəsi ilə çırpınan Habil Zəkiyev ümidini itirmir. İnanır ki, xeyirxah insanlar onu darda qoymayacaq. Xanlar Metiyev, Cəmil İsayev, OTV.